Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar və dəyərli izləyicilərimiz. Hər birinizi İkisay İnternet Televiziyasının efirindən salamlayıram. Bizimlə siyasi baxış verişini izləyirsiniz. Əziz tamaşaçılar, mövzumuzu və aktual suallarımızı studiyamızın qonağı ilə müzakirə edib cavablandıracaq. Qonağımız Azərbaycan Milli Elmlər Akademiyası müxbir üzvü Professor Könül Bünyazadədir. Xoş gəlmisiniz, Könül xanım. Xoş gəldiniz olsun. Könül xanım, aktual olan məsələlərdən biri də bildiyimiz kimi qloballaşma və xarici təsirlərin artdığı bir dövrdə Azərbaycan dilinin qorunması və milli kimliyin qorunması məsələsidir. Və cənab Prezident İlham Əliyev noyabr ayının 3-də Azərbaycan Milli Elmlər Akademiyası 80 illik yubiley tədbirində Azərbaycan ədəbi dilinin saflığının qorunması istiqamətində media və ziyalılarımıza bir çox tapşırıqlar verdi. Bu barədə fikirlərinizi öyrənmək istərdik. Buyurun. Təşəkkür edirəm həm sualınıza, həm dəvətinizə görə. Bəli, əvvəlcə 80 illik yubiley ilə bağlı Elmlər Akademiyasına gələn cənab prezident ordaşı məruzəsində, daha sonra bir də jurnalistlərə müsahibəsində dilin saflığı, ümumiyyətlə Azərbaycan dilinin qorunması ilə bağlı çox ciddi tapşırıqlar, mesajlar, çıxış yolları dedi. Və orada çox əhəmiyyətli bir məsələni vurğuladı ki, dilin qorunmamağı son nəticədə millətin yoxa çıxmağı, millətin məhv olmasına qədər aparıb çıxara bilər. Yəni, bütün siyasi, iqtisadi, tarixi addımlar bir yana, dilin qorunması bir yana. Amma burada bir məsələni mütləq qeyd eləmək lazımdır və bunu cənab prezident də qeyd elədi. Dilin qorunması yalnız dilçilərin işi deyil. Və cənab prezident də dedi ki, dilin qorunmağı dövlətin öhdəsinə düşür. Dövlət qoruyur bu dili. Yəni, bilirsiniz, dövlət atributları var. Çox vacib, dövlətin qorunması üçün vacib olan atributlar var və belə məlum olur ki, dil həmin atributlardan biri kimi qorunmalıdır. Və bu nə deməkdir? Dil kimin işidir? Dilin qorunmağı kimin işidir? Əgər məşhur Alman filosofu Heideggerin fikrinə müraciət eləsək, dili yaradan mütəfəkkirlərdir. Dil varlığın evidir. Yəni, əgər dil varsa, həmin o varlıq da var. Əgər söhbət məhz millətdən gedirsə, deməli bu millət var. Dilin qorunması, dili yaradan isə, bunu sonralar ərəb mütəfəkkiri Xəlil Cübran da deyir ki, dili yaradan şairlər, mütəfəkkirlərdir. Yəni, dilçilər sadəcə, məsələn, o hansısa yazılışa, hansısa qrammatik qaydalara yalnız onlar cavabdeh ola bilərlər. Amma ümumiyyətlə dilin qorunmağı və dilin inkişafı mütəfəkkirlərin işidir. Söhbət ondan gedir ki, nə dil yerində qalmamalıdır. Yəni, dil sadəcə köhnə, arxaik sözlərdən ibarət olub və bu mərhələdə qalıb, mən öz dilimi qoruyuram demək də olmur. Eyni zamanda yalnız müasirliyə açılıb, kənardan gələn dilləri qəbul edib, öz kökünü, zənginləşib, öz kökünü unutmağı da bir çıxış yolu deyil. Və maraqlıdır ki, cənab prezident orada qeyd edir ki, həm özümüzdə olan sözlərdən istifadə eləyin, boşu-boşuna xaricdən sözlər götürməyin. Eyni zamanda elə sözlər var ki, elə məsələlər var ki, məsələn, həmin yenilik xaricə aiddir və onun ilk dəfə həmin sözdə xaricdə yaranıb və istər-istəməz onu termin olaraq biz olduğu kimi götürməliyik. Yəni, burada yalnız dilçilərdən yox, ümumiyyətlə müxtəlif peşə sahibləri, mütəxəssislər oturub komissiya şəklində işləməlidirlər ki, hansı söz dilimizə ziyan ola bilər, hansı söz dilimizi inkişaf elətdirə bilər. İşləmə cəhətdən birisi. Bəli, məhz bunların hər birini təhlil edilib, həmin dilin həm zənginləşdirilməsinə, həm inkişafına, həm də ümumiyyətlə dünyaya açılmasına xidmət etməlidir. Dil yalnız özündə qapanıb qalmamalıdır və bugün elə sahələr var ki, istər-istəməz xarici terminlərdən istifadə etməli oluruq. Biz özümüzə qapanıb, həmin sözləri özümüzdən yeni bir söz icad eləyə bilmərik, onda təcrid olunmuş şəkildə qala bilərik. Yəni, fikir verirsinizsə, burada cənab prezident bir neçə məsələni qoyur ortalığa. Həm mütəxəssislər burada iştirak eləməlidir. Mütəxəssis deyəndə mən dilçilərdən başqa filosofları da, siyasətçiləri də, iqtisadçıları da, bunların hər birini, ümumiyyətlə ziyalılarımızı nəzərdə tuturam ki, hər biri dövlətin qoruduğu bu atributda öz əməyini, düşüncəsini əsirgəməməlidir. Könül xanım, dil milli kimliyin formalaşması baxımından necə xarakterizə etmək olar? İndicə dediyim kimi, dil millətin varlığının evidir. Və təsəvvürünüzə gətirin ki, bizim məhz bu dildə necə gözəl ədəbi irsimiz, fəlsəfi irsimiz, ümumiyyətlə, yəni incəsənətdə necə incilər var və bunları
kənara qoyub yeni bir dil formalaşdıranda, gələcək nəsil keçmiş nəsildən xəbərsiz olanda, onun dediyini başa düşməyəndə, təsəvvürünüzə gətirirsinizmi? Bu nəsillər arasında qopma deməkdir. Və ümumiyyətlə dilin hansısa bir mərhələdə təkrar sıfırdan başlaması deməkdir. Axı bizim ta qədimdən, yəni bizim orta əsrdən bəri Azərbaycan dilində yazan şairlərimiz olub, mütəfəkkirlərimiz olub və bunları biz bir kənara qoyub yeni bir dil yaratsaq, millət kökündən qopur, millətin o varlığını qoruyan o özək xətti qırılmış olur. Məhz milləti var eləyən o özəyi qorumaq məhz həmin o dildə yatır. Və burada da mən o dil deyəndə yenə də həmin o təfəkkürü çatdıran, təfəkkürün inkişaf eləməsinə şərait yaradan vasitəni deyirəm. Dil həm vasitədir, həm təməldir, həm də bir növ məqsəddir. Dilimizin inkişafı bir məqsədimizdir. Dilin saflığı qorunması məsələsi, həmçinin beləcə təhsilə önəm verilmə, cənab prezidentin siyasətinə həmçinin beləcə önəmli, prioritet məsələ olub. Bu həmçinin Azərbaycan Milli Elmlər Akademiyasının noyabr 3-də keçirilən 80 il yubiley tədbirində, həmçinin yanvarın 5-də yeni televiziya kanallarına verilən müsahibədə biz bunu aydın şəkildə gördük. Ümumi fikirlərinizi öyrənmək istərdik. Ümumiyyətlə, elmin inkişafı cənab prezidentin o prioritet məsələlərinin sırasında o vacib məsələlərdən biri idi. Məhz elmin inkişafı. Fikir versəniz, istər o Elmlər Akademiyasındakı məruzəsində, istər də müsahibəsində bir neçə prioritet məsələləri dedi. Azərbaycanı güclü edən və Azərbaycanı daha da gücləndirən məsələlər var. Burada iqtisadiyyatdır, burada Azərbaycanın şərq və qərb arasında sağlam körpü olmağı məsələsidir. Sağlam körpüdən başqa Azərbaycanın özünün xaricə nələrisə ixrac etmək gücündə ola bilməsi məsələləridir. Bunların yanında elmin vurğulanması xüsusilə diqqət cəlb eləyir. Nədir bu? Məsələn, müsahibəsində belə bir məsələ deyir ki, əslində elmi işçilərin sayı yox, elm inkişaf eləməlidir və bizim elmimiz zənginləşməlidir. Daha bir vurğuladığı məsələ isə ölkədə gedən inkişafın yanında sanki elm kənarda qalıb. Bu o deməkdir ki, Azərbaycan elmi tərəfdən özünü təmin eləyə bilmir. Mən burada bir neçə ölkədən, daha doğrusu elə bir ölkədən, Malayziyadan mən nümunə gətirmək istəyirəm. Malayziyada elmin İslamlaşdırılması deyə bir islahat aparılıb. Bu olub təqribən hələ 20-ci əsrin axırlarında. Bu nə idi? Onlar başa düşdülər ki, Malayziyada bir neft bumu baş verdi, neftin sayəsində ölkə zənginləşdi və onlar başa düşdülər ki, ölkənin zənginləşməsi ilə bərabər ölkədə mütləq elm inkişaf eləməlidir. Bəs necə inkişaf eləməlidir? Yəni, biz təzədən velosiped kəşf eləyə bilmərik. Biz xaricdən o velosipedi götürürük, sadəcə onu öz milli düşüncəmizə və ölkəmizin tələblərinə uyğunlaşdırmalıyıq. Eyni məsələ bizim cənab prezidentin də o dediyi həll yolları arasında var idi ki, biz düzgün istifadə eləməyi öyrənməliyik. Bunu zaten qərb yaxud başqa bir ölkə bunu kəşf eləyib, bunu inkişaf elətdirib. Biz onu sağlam şəkildə, düzgün şəkildə istifadə eləməliyik. Daha bir nümunə isə tam belə deyək, bu günlərdə baş vermiş bir nümunədir. Venezuela nümunəsi. Venezuelada da, orada da neft sayəsində ölkə varlandı, ölkə birdən-birə inkişaf elədi, çiçəkləndi və sonra onlar məsələn neft kapitalını, bizim prezidentimizin dilindən desə, neft kapitalını insan kapitalına çevirə bilmədilər və daha sonra elmi inkişaf elətdirə bilmədilər deyə nə baş verdi? Ölkə başladı narkotik kartellərin əlində alətə çevrilməyə. Son nəticə nə oldu? Oyuncaq bir ölkə kimi Birləşmiş Ştatların qüvvəsi gəldi, onların prezidentini ölkəsindən götürdü, apardı. Düzgün idarə olunmamaq. Bəli, bundan böyük bir təhqir ola bilməzdi. Və təsəvvürünüzə gətirin, niyə baş verdi? Çünki neft kapitalını insan kapitalına çevirə bilmədilər. Elm sayəsində insanlarını zənginləşdirə bilmədilər. Elm insanını yetişdirə bilmədilər. Yəni, insan o elmi baxımdan zənginləşmək əvəzinə sadəcə o parıldayan var dövlətə aludə olub
və bir gündə bunun güdazına getdi. Beləcə ki, məsələn, alternativ nümunədən də düzgün şəkildə istifadə olunması. Bəli, yəni bunların hər biri istər götürək, məsələn, hal-hazırda cənab prezidentin də dediyi o Çinlə bizim yaxın tərəfdaşlığımız. Əməkdaşlıq. Biz artıq Çinlə tərəfdaş olmağa başlayırıq. Olmuşuq artıq. Və bu o deməkdir ki, bunun sahib biz nə ilə eləyə bilirik bunu? Elmi inkişafımızla. Sadəcə körpü yox. Sadəcə körpü yox. Bizim özümüz də nələrisə ilk nöqtə ola bilərik. Bu barədə sual olacaqdır ki, buyurun. cənab prezident İlham Əliyev müsahibədə həmçinin Azərbaycan və Çin arasındakı münasibətlərə toxundu. Xüsusilə Azərbaycan və Çin arasında strateji tərəfdaşlıq bəyannaməsi siz Azərbaycan diplomatiyasının uğuru kimi necə xarakterizə edərdiniz? Əslində Azərbaycan ta qədimdən Çin kimi qlobal bir güc mərkəzi dövlətin. Azərbaycan İpək yolunun üzərində duran çox əhəmiyyətli bir tarixi bir məkandır. Hətta Azərbaycanın tarixi məkanlarına baxsaq, məsələn İpək yolunun inkişaflarına, istər onun arxitekturasında, istər iqtisadiyyatında bunu görmək mümkündür. Və hal-hazırda və Azərbaycan, onu da mən deyim ki, orta əsrlərdə böyük bir çiçəklənmə dövrü yaşayıb. Bəli, bir intibah dövrü yaşayıb. Və bu yalnız onun, belə desək, iqtisadiyyatına, yaxud da diplomatiyasına deyil, həm də elminə aid idi, fəlsəfəsinə aid idi. Və hal-hazırda əgər cənab prezident bu sadaladıqlarının arasında ki, Azərbaycan sağlam körpüdür. Azərbaycan D8-in üzvü seçildi, tam hüquqlu üzvü seçildi və bundan başqa cənab prezident məhz o digər qlobal güclərin yanında Azərbaycan coğrafi baxımdan kiçikdir və əhalisi sayından da kiçikdir, amma elə bir nöqtədədir ki, şərq və qərbin arasında və elə bir resursa malikdir ki, istər torpağın altındakı bizim resurslar olsun, istərsə də üstündəki mən insanları nəzərdə tuturam. Məhz bunlardan istifadə eləməklə, deməli biz yalnız keçid yeri yox, bir körpü yox, həm də oradan gələn, burada yeni bir qüvvə qazanan, yeni bir rəng qazanan bir məntəqəyə çevrilə bilərik. Yəni, belə götürsək, keçid kimi Azərbaycandan başqa da Mərkəzi Asiyada neçə ölkə var. Düzdürmü? Amma Çin onların heç birindən tərəfdaş deyil. Demək, nədənsə maraqlıdır. Bəli, həm də Azərbaycan öz gücündən özünü sübut eləyə bilir ki, onunla tərəfdaş olmaq istəyirlər, onu cəlb eləyirlər, onunla müqavilə bağlayıb etibarlı bir tərəfdaş kimi görə bilirlər. Və burada yalnız, yenə mən deyirəm, resurslar deyil. Məsələn, bəzi ölkələr var ki, özümüz də şahid oluruq ki, resursu var, hansısa bir şəkildə onun resursunu əlindən də alırlar, özünü də işğal eləyirlər, ya yumşaq güclə, ya sərt güclə, fərqi yoxdur və həmin resursları həmin ölkənin əlindən alırlar. Amma Azərbaycan bəri başdan həm gücünü göstərir, heç kim bizim torpağımızda başqa bir ölkə öz siyasətini göstərə bilməz, bizim ölkəmizdə başqa bir ölkə hərbi güc göstərə bilməz və öz sərvətimiz özümüzündür. Və biz öz sərvətimizlə düzgün şəkildə özümüzü idarə eləyə bilirik. Xanım, siz yumşaq güc məsələsinə toxundunuz. Elə bu barədə fikrinizi öyrənmək istəyirdim. Ümumiyyətlə, dövlətlər arası münasibətlərdə bu yumşaq güc amili, bildiyimiz kimi soft power, bu amil necə rol oynayır? Əslində bizim yumşaq gücümüz hələ bir neçə il bundan qabaq. Muğamımız artıq xaricə çıxmağa başlayanda bizim yumşaq gücümüz işə düşüb. Və həmin yumşaq gücü, mən hətta o vaxt muğam fəlsəfəsini yazanda qeyd eləmişdim ki, bizim birinci vitse-prezidentimiz Mehriban Əliyeva məhz o yumşaq gücdən istifadə eləyir. Fikir verirsinizsə, məhz muğamın sayəsində hələ Azərbaycan tam bir blokadada olanda, tam, belə deyək, digər güclər tərəfindən təcrid olunan bir vaxtda muğam rahatlıqla xaricə çıxırdı. Və bunun arxasında Mehriban xanım Əliyeva dururdu. Yəni, yumşaq güc vasitəsilə Azərbaycanı tanıdırdı. Nə idi Azərbaycanı tanıtmaq? Biz sülh tərəfdarıyıq, biz inkişaf tərəfdarıyıq, biz insanlıq tərəfdarıyıq və biz qətl eləmirik, nə də qətl olunmaq istəmirik. Nə də o niyyətdə deyilik. Bəli, nə də o niyyətdə deyilik. Biz yazıb yaradan xalqıq. Və bizim bu mədəniyyətimiz dünyaya çıxan bir mədəniyyətdir. Bütün bu mesajların yanında əvvəlcə Azərbaycanın kim olduğunu tanıdıb, daha sonra belə bir xalqın həm də özünü müdafiə, belə deyək, hüququ var. Və
əvvəlcə yumşaq gücdən sonra özümüzün sərt gücümüzü göstərəndə fikir versəniz, yəni bir neçə həlledici məqamda bizim tərəfdaşlarımız oldu. Məsələn, Azərbaycanın əleyhinə məsələn Fransa məsələ qaldıranda, həmin o bizim 44 günlük müharibə vaxtında eləmək istədi və Azərbaycanın məsəl qoşulmama hərəkatı, fikir versəniz, bu qoşulmama hərəkatının özü də bir yumşaq gücdür ki, biz heç bir müharibəyə qoşulmuruq və biz ümumiyyətlə sülh tərəfdarıyıq. Yəni tədricən incəsənətdən, musiqidən biz onu siyasətimizə də keçirtdik və hal-hazırda Azərbaycan özünün o siyasətində, hətta mən deyərdim, məsələn, o 44 günlük müharibədə daha çox qırğına yol verməmək üçün sonrakı siyasət, məsələn, diplomatiyanın qalibiyyəti, o çətin məntəqələrin alınması da həmin o yumşaq gücün, bəli, o strategiyanın nəticəsidir. Yəni, lazımi məqamda yumşaq gücün arxasında həm də digər gücün olduğunu göstərmək lazımdır. Bax, mən sizə bir şey deyim, yumşaq gücə kimlər malikdir? O kəs ki, həqiqətən daxili bir gücü var, möhkəm bir hərbi gücü var. Yəni, zəif biri, yəni istənilən biri durub yumşaq gücünü göstərəndə yazıq görkəmə düşür, aciz görkəmə düşür və onu sadəcə itələyirlər, əlində olan o gözəlliyi də əlindən alırlar, özünü də itələyirlər. Amma biz o yumşaq gücümüzü göstərəndə və təqribən o yumşaq gücümüzlə dünyaya açılanda və məlum oldu ki, bunun arxasında daha böyük bir sərt güc var. Yəni, bizim vitse-prezidentimizin göstərdiyi o siyasətin arxasında ali komandanın da yumruğu var. Bunlar bizə birlikdə böyük. Bəli, yəni bir daha deyirəm, bir dəfə Amerikada olanda orada bir siyasi kollecdə qonaq idik və orada soruşdular, hardadır Azərbaycan? Biz də izah eləmək üçün dedik ki, şimalda Rusiya, aşağıda İran. Və onlar belə bir təəccüb elədilər ki, nə çətin yerdədir. Dedik, bəli, hətta biri sual verdi ki, lap qurd quzu nağılına oxşadı. Onda mən məcbur oldum, belə bir şey dedim. Dedim, bilirsinizmi? Bəli, o qurd quzu nağılına görə qurd axırda quzunu yeyir. Biz həm quzu qədər mülayimik, həm qurd qədər güclüyük. Sadəcə biz nə qurd olub kimisə quzusunu yemirik, nə də quzu olub kiməsə yem olmaq istəmirik. Və bilirsinizmi, yəni buradan məlum olur ki, yəni bizdə o da var, biz yüksək insanlığa da malikik. Eyni zamanda biz lazım olanda yumruqla kiminsə başını da əzə bilirik. Çox aktual olan suallardan biri də süni intellekt və belə desək informasiya müharibəsi anlayışıdır ki, ənənəvi müharibədən fərqli olaraq informasiya müharibələri məhz zamansız, belə desək sərhədsiz və məkansızdır. Fikirləriniz necədir? Bu barədə nə demək istərdiniz? Müasir və sürətlə inkişaf edən bir məsələdir və cənab prezident buna təsadüfən diqqət ayırmır. Çünki bu məhz belə desək alt qatda gedən, intellektual səviyyədə gedən bir mübarizədir, bir müharibədir hətta. Məsələ burasındadır ki, məsələn, bugün biz süni intellektə müraciət edib Azərbaycan haqqında, Azərbaycan alimi haqqında sual verəndə, oradan biz yalnız əgər Wikipediyada o şəxs haqqında, o məsələ haqqında neysə bir məlumat varsa, oradan kənara çıxmadan o məlumatı verir. Amma xaricdə hər hansı bir alim haqqında, bir məsələ haqqında sual verəndə o qədər geniş məlumat verir ki sənə. Hətta özü də o süni intellekt də o barədə hansısa informasiyanı quraşdırıb verə bilir. Bu o deməkdir ki, Azərbaycan hələ başqasının, belə desək, istehsal elədiyi intellekti istifadə eləyir. Bizim özümüz hələ ki süni intellektə nə bilik verə bilmirik, yeni verməyə başlayırıq. Nə də o həmin verdiyimiz intellektin kifayət qədər sabitləşməsinin arxasında dura bilmirik. İndi son vaxtlar, məsələn, cənab prezidentin Elmlər Akademiyasında da qeyd etdiyi kimi artıq müəyyən ciddi addımlar atılır. Və həmin o ciddi addımların arxasında yenə də alim zəkası durmalıdır. Yenə də alimlərimiz işləmir. Bəli, düzgün şəkildə. Məsələn, hal-hazırda Azərbaycanda süni intellekt nə səviyyədə işlənir? Zarafat, hansısa bir cüzi informasiyanın alınması, kiçik bir praktiki araşdırma. Halbuki süni intellekt daha böyük güc deməkdir. Süni intellektdə sərhədsizlik, zamansız və məkansız.
Bəli, məsələn bu yaxınlarda mən öyrənmişəm ki, sən demə virtual qəbirstanlıq deyə bir məsələ də var imiş. Və əgər Qərbi Azərbaycanlının bir şəxs, Qərbi Azərbaycandan olan bir şəxs özünün, məsələn mən Göyçədən olduğumu sübut eləmək istəyirəmsə, mən həm də oradakı o virtual qəbirstanlıqdan istifadə eləməliyəm. Yəni mən özümün yaxınlarımın o virtual qəbirstanlıqda yerini qeyd eləməliyəm. Fikir verirsinizmi? Artıq söz, kağız, yaxud da canlı müsahibələr deyil, hansısa o intellektual, o elektron müstəvidə gedən bir mübarizədir bu. Və orada qeyd eləyəndən sonra sən çox rahatlıqla kiməsə sübut eləyə bilirsən ki, məsələn, Göyçədə filan qəbirstanlıqlarda mənim ulu babam filan kəs yatır, ulu babam, ulu nənəm filan kəs yatır və açırlar, baxırlar ki, həqiqətən də budur. Yəni, təməli hazırlamaq lazımdır. Əgər biz özümüz o süni intellektdə bilik verməsək, biz yalnız başqasının biliyi ilə kifayətlənməli olacağıq. Bu da deməkdir. Düzgün ideya olmalıdır ki, düzgün nəticə olsun. Bəli. Yəni burada yenə də alim düzgün yanaşmağı bacarmalıdır və o biliyi ən beynəlxalq səviyyədə çatdırmağı bacarmalıdır. Fikir versəniz, cənab prezident nəyi dedi? Bizim alimlərimiz xaricə çıxmağı bacarmalıdır. Xaricdə öz məqalələrini yerləşdirməyi bacarmalıdır. Bu nə deməkdir? Bu elə həmin o süni intellektdə bilik vermək deməkdir. Yəni orada bizim özümüzün bazamız yoxdursa, mən kiminsə bazasından istifadə edirəm. Mən sizin yadınıza kiçik bir şey salım. Vaxt var idi ki, biz Fransanın istehsal elədiyi kosmik raketlərdən istifadə edirdik. Daha sonra Azərbaycan artıq özünün istehsal elədiyi raketləri istədi ki, kosmosa buraxsın. Bilirsinizmi, bu deməkdir ki, mən artıq kiminsə bu barədə, bu müstəvidə asılılığından çıxıram. Mən kimləsə asılı olmamalıyam. Eləcə də bizim alimlərimiz, bizim məsələn iqtisadiyyatımızı deyəndə cənab prezident nəyi dedi? Bizim xarici borclarımız azalıb və biz istəsək bağlayarıq o borcu. Eləcə də bizim alimlərimiz xarici intellektdən asılı olmamalıdırlar. Çünki süni intellekt istər-istəməz bizim həyatımızdadır. Biz istər-istəməz oradan istifadə eləyirik. Böyləsə bir vasitədir, amma siz o idarəçi olmalıdır. Bir var, mən kiminsə verdiyi, tanımadığım bir John'un, bir Michael'ın verdiyi məlumatlarla kifayətlənirəm. Bir də var, mən həm də əgər milli kimlikdən danışırıqsa, milli identiklikdən danışırıqsa, o zaman mənim orada həmin o Michael, o John da Azərbaycanlının verdiyi intellektdən, bilikdən yararlana bilsin. Məsələn, Azərbaycanın hər hansı bir şəhərini axtaranda bu məlumdur. Məsələn, Gəncəni bir qırıq diqqətdən yayınan kimi ermənilər dəyişib eləyirlər Qancaq. Özlərinə məxsus bir ad qoyurlar və əgər ondan xəbərin olmursa, həmin şəhər ilə həmin adla da gedir. O şəkildə də qəbul edir. O şəkildə də qəbul eləyirlər. Hardasa diqqətdən yayınanda Nizami Gəncəvini ya verirlər başqa millətin şairi kimi, ya da ümumiyyətlə Azərbaycanla əlaqəsini silirlər. Bu o deməkdir ki, Azərbaycan alimi yenə də diqqətsiz qaldı. Yenə də izləyə bilmədi. Və bu baxımdan yenə də uduzdu. Orta əsrlərdə bizim bir çox alimlərimiz, filosoflarımız var ki, ya fars adından gedirlər, ya ümumiyyətlə başqa millətin adından gedirlər. Niyə? Çünki məhz o beynəlxalq aləmdə onlar o cürə tanınırlar və hətta düzgün araşdırma olmayanda və onu biz beynəlxalq aləmə çıxartmayanda onda biz uduzuruq. Məsələn, vaxt var idi ki, UNESCO-dan müraciət eləmişdilər, dünya üzrə yaradıcı qadınların ensiklopediyasını tuturdular. Və mənə müraciət elədilər, Azərbaycandan kimi deyirsiniz. Və mən onda Məhsəti Gəncəvini deyəndə, dedilər ki, Məhsəti Gəncəvi farsdır, onu İran artıq təqdim eləyib. Mən bir mübarizəyə qalxdım. Yox, nə danışırsınız? Bax, mən sizə bunu deyim, bunu deyim. Və təsəvvürünüzə gətirirsinizmi? Mən onda uduzdum. Və Məhsəti Gəncəvi həmin ensiklopediyada getdi. İran kimi. Və mən məcbur oldum. Orada Xurşudbanu Natavanı Azərbaycan mütəfəkkiri verdim. Və orada da dolayısıyla o mətndə Məhsəti Gəncəvinin adını çəkdim. Yəni, heç olmasa bu şəkildə Məhsəti Gəncəvini Azərbaycan şairi kimi təqdim edim. Və onlar da
o kompromisə getdilər, razılaşdılar. Çünki mən əks halda heç razılığa gəlmirdim. Və o Xurşudbanu Natəvanda mən o Məhsəti Gəncəvinin adını çəkməyi üstün bildim. Heç olmasa o olsun. Yəni bilirsinizmi? Əgər məsələn başqa bir nümunə deyim, Eynəlquzaq Miyanəci, bütün dünya onu fars kimi tanıyır. Amma bizim alimlərimiz onu olduğu kimi beynəlxalq aləmə çıxarda bilsələr və onun bir Azərbaycanlı filosof olduğunu, Sührəvərdini Azərbaycanlı filosofu kimi tanıtsalar, bu deməkdir ki, Azərbaycanı artıq aliminə görə tanıyacaqlar. Və hansı millətin ki, düşünən başı var, dili inkişaf elətdirən mütəfəkkiri var, deməli o millət var. Bu millətin varlığından danışmaq olar. Bu qədər sadə. Çox sağ olun Körpə xanım. Fikrinizi bölüşdüyünüz üçün təşəkkür edirik. Sağ olun. Sağ olun. Belə əziz tamaşaçılar və dəyərli izləyicilərimiz, bugünkü verilişimizin sonuna gəldik. Nəzərinizə çatdırmaq istərdim ki, studiyamızın bugünkü qonağı Azərbaycan Milli Elmlər Akademiyası müxbir üzvü professor Könül Bünyadzadə idi. Gələn görüşlərə dək.